Salam, xoş gördük hər birinizi bir daha əziz YouTube kanalı izləyiciləri. Siz kanala abunə olmaqla davamlı olaraq faydalı videoları izləyə bilərsiniz. Ona görə abunə olmağı unutmayın. Və bugünkü mövzumuz cinsi həyatın olmaması xəstəlik yaradır mı? Bu barədədir. Qadınlarımız arasında yayılmış çox yanlış fikirlər var ki, cinsi həyatın olmaması mütləq qadında xəstəlik yaradır. Və bu yanlışın yayılmasında qadınların öz rolu varsa, yəni onlara məsləhət verən ətraf və s. elə həkimlərin, ginekoloqların da payı az deyil. Çünki bugün ağız dolusu cinsi həyat yaşamayan qadınlara səndə filan-filan xəstəliklər əmələ gələcək, erkən klimaks olacaq və s. kimi məsləhətlər, fikirlər söyləyən ginekoloqlar da az deyil. Lakin cinsi həyatın olmaması birbaşa qadının sağlamlığı, ginekoloji sağlamlığına yəni heç bir təsir etmir. Bununla birbaşa bir əlaqəsi yoxdur cinsi həyatın olmamasının. Bu, cinsi tələbatın ödənilməməsidir və cinsi tələbatın ödənilməməsi qadında sadəcə olaraq nevroloji problemlər yarada bilər. Yəni, depressiya, daha emosional, acıqlı və s. ola bilər belə qadın. Bunun da olması mütləq şərt deyil, çünki cinsi tələbatın səviyyələri də müxtəlif olduğu kimi bu simptomların özünü biruzə vermə dərəcəsi də əlbəttə ki, müxtəlifdir. Lakin sırf qadın cinsi funksiyalarına təsir edir, yəni aybaşı funksiyasına və s. deyə bir şey yoxdur cinsi həyatın olmaması. Yəni, bugün qadınlar arasında yayılmış, əgər cinsi həyat yaşamıramsa, mütləq klimaks olacam, məndə hansısa düyün əmələ gələcək, bəd xəstəlik, şiş əmələ gələcək, aybaşı funksiyam pozulacaq və s. kimi fikirlərin hamısı yanlışdır, heç bir elmi əsası yoxdur. Cinsi həyatın olmaması, yəni buna əminliklə yadda saxlayın və inanın ki, heç bir yəni ginekoloji problem hər hansı bir xəstəlik yaratmır. Bu fikirlərin heç bir elmi əsası yoxdur. Əksinə, cinsi həyat yaşamayan qadınlar digər qadınlara nisbətən, digər qadınlarla müqayisədə infeksiyalara yoluxmama baxımından bir addım daha öndədirlər. Yəni, cinsi həyat yaşayan qadın əlbəttə ki, cinsi yolla keçən bir çox bakteriya, virus və s. məruz qalma riski varsa, cinsi həyat yoxdursa, əlbəttə ki, bu infeksiyalara yoluxma riski də yoxdur.